Çin hökuməti Amerika Birleşmiş Ştatlarının və digər ölkələrin narahatlığını nəzərə alaraq bəyan edib ki, Ukrayna ilə müharibədə Rusiyanın lehinə hərbi yardım etmir və etməyəcək. Bu barədə Birleşmiş Ştatların dövlət katibi Antony Blinken Pekində keçirdiyi rəsmi görüşlərin yekununa dair briefingdə deyib. I want to begin by expressing my gratitude. Biz və digər ölkələr Rusiyaya hərbi dəstək vermədiyinə və gələcəkdə də verməyəcəyinə dair Çindən təminat aldıq. Bu vacib öhdəlik və siyasətdir. Biz Pekin tərəfindən bu öhdəliyə zidd hər hansı addım görməmişik. Lakin bizi narahat edən Çindəki bəzi özəl şirkətlərdir. Onlar Rusiyanı hərbi və mülki məqsədlər üçün istifadə olunan texnologiya ilə təmin edə bilər. Blinken qeyd edib ki, narahatlıq doğurduğundan bu məsələni Çin hökuməti ilə də müzakirə edib və rəsmi Pekini diqqətli olmağa çağırıb. Amerika Birləşmiş Ştatları Xarici Siyasət İdarəsinin rəhbəri Tayvan ətrafında yaranan mübahisəli məsələlərlə bağlı ölkəsinin narahatlığını da çatdırıb. Bildirib ki, Vaşinqton Tayvanın müstəqilliyini tanımır. Görüşlərimdə Çinin Tayvan ətrafında və Şərqi Çin dənizində atdığı təxribatçı addımlar barədə Birləşmiş Ştatların və digər ölkələrin narahatlığını da çatdırdım. Tayvanla bağlı məsələdə Amerika Birləşmiş Ştatlarının vahid Çin siyasətinə sadiqliyini bir daha vurğuladım. Biz Tayvanın müstəqilliyini dəstəkləmirik. Biz status-quo-nun dəyişdirilməsi ilə bağlı bir tərəfli hərəkətləri də dəstəkləmirik. Biz mübahisələrin sülh yolu ilə həll edilməsini vacib sayırıq. Qeyd edək ki, Antony Blinken Çinin Xarici İşlər Nazirini öz ölkəsinə dəvət edib. Dövlət katibi bildirib ki, Çinlə dialoqun davamı üçün qarşılıqlı səfərlər vacibdir.